Çağınız uğurlu olsun. Bugün yeni bir verilişlə qarşınızdayıq. Hər verilişimizdə bir etnomusiqi qrupu ilə sizi tanış edib, bu qruplar haqqında bilgilər verib, ifalarında səslənən musiqilərlə sizi tanış edəcəyik. Beləliklə, bugün ilk verilişimizdə haqqında danışacağımız qrup Turan qrupudur. Səkkizinci ildə Qurmanqazı adına Beynəlxalq Konservatoriya tələbələri Turan Qaza Xalq Musiqi Ansamblını yaradır. Bu ansamblın yarananda 5 üzvü var idi. Həmin 5 üzv qrupun boğaz ifaçısı Azbal Arıqbay, Maqsad Medevbek, Bavırcan Bekmunhambet, Serik Nurmolda və Erişgit Alidir. Onu da əlavə edeyim ki, verilişimiz boyu Turan ansamblı üzvlərinin özləri haqqında dediklərini də dinləyəcəksiniz. Qürurla vurgulamaq istəyirəm ki, dünyaca məşhur Turan qrupu Qafqaz Sivinin dəvəti ilə Azərbaycana gələndə Elten Qədimbəylinin yaradıcı yönetmen olduğu çöldə yaşam öyüdlərinin qonağı olmuşdu. 2018-ci ildə və elə az öncə izlədiyiniz kimi klipi də Qafqaz Sivi yaradıcı birliyi çəkib. İndi Turan qrupu onlayn da olsa yenidən Qafqaz Sivinin qonağıdır. Çağınız uğurlu olsun. Aranızda yeni üzvlər görürəm. Az öncə mən qrupunuz haqqında izləyicilərə az da olsa bilgi verdim. Amma bu bilgiləri sizin özünüzdən dinləmək daha maraqlı olardı. Bavırcan bəy, gəlin elə ilk sizdən başlayaq. Того, что мы тогда еще вот Gəlin öncə ondan başlayaq ki, biz Qurmanqazı adına konservatoriyaya daxil olduq. 2008-ci ildə isə Abzal Arıqbayın, Maqsad Medvedbekin, Serik Nurmaldayevin təşəbbüsü ilə etnofolklor qrupu yaratdı. Buna qədər biz sıbığızı kimi milli musiqi alətlərində ifanı öyrənirdik. Qrupu yaratmaq üçün bu ilk addım oldu. Ansamblımız yarananda qrupa qoşulmaq istəyən çox idi. Amma sonra azalaraq az öncə adlarını sadaladığım bu insanlarla qrupu yaratdıq. Martın 1-i qrupumuzun yaranma günüdür, rəsmi olaraq. Qrupun adını Turan qoymağımıza gəldikdə isə bu sonra baş verdi. Buna qədər biz adsız çıxış edildik. Qrupun adının Turan olmasını bizə Serikin atası təklif etdi. Dedi ki, əgər Türk dünyasının musiqisini, musiqi alətlərini təbliğ edirsinizsə, Turan adı sizə uyğundur. Biz də bundan sonra başladıq Turan adı altında qastrollara çıxmağa. 2009-cu ildə Amerikaya, Almaniya qastrol səfərlərinə çıxdıq. Turan ansamblı haqqında qısaca olaraq belə. İndi gördüyünüz kimi yeni üzvlərimiz var. Onlar konservatoriyanın tələbələridir. Gələnəksəl musiqi alətlərində ifanı və boğaz ifaçılığını yaxşı bilir. Maqsad bəy, Turan qrupu çıxışlarında keçmişləri ilə çağdaşlıq arasında bağlantı yaratmaq üçün gələnəksəl qazaq geyimləri geyinir, bir neçə fərqli musiqi alətlərində ifa edirlər. İfa etdiyiniz musiqi alətləri hansılardır? Qazaq xalqının 30-dan çox gələnəksəl musiqi aləti var. Bu alətlərdən 15-20-sindən istifadə edirik. Qalanları təəssüf ki, unudulub. Biz Turan qrupu olaraq bu musiqi alətlərini tapıb, öyrənib, dirçətmək istəyirik. Bizdə simli musiqi alətləri olan domburanın müxtəlif növləri, jetigen, kobuz, nəfəs alətlərindən, sıbızqı, şerter, şonkobuz kimi milli musiqi alətlərindən istifadə edirik. Bir neçə il əvvəl biz Meserni adlı bir musiqi alətini dirçətdik. Bu, tulum tipli musiqi alətidir. Bu alət bütün türk köçəri xalqlarında olub. Təəssüf ki, indi unudulub. Biz bu musiqi alətini dirçətdik. Haqqında məqalələr dərc etdirdik. İstifadə etdiyimiz musiqi alətləri əsasən ağac, dəvə, keçi dərilərindən və s. doğal materiallardan hazırlanır. Çox azında metal materiallardan istifadə edilib. Serik bəy, bugün Turan ansamblı tək Orta Asiyada deyil, Avropa, Amerika Birləşmiş Ştatlarında bir sözlə dünyanın çox yerində tanınır və konsert proqramları ilə çıxış edirlər. Serik bəy, biraz da sizi dinləyək. Qrupunuzun uğurları, konsertləri, musiqi albomlarınızla bağlı da bilgi versəniz sevinərik. Deyil, o nas, vod kak Bavurjan, Maqsad rəskazvali, sınaçala puti uje proşlo 13 let.
Qrupumuzun 13 illik bir tarixi var və bu 13 ildə repertuarımızda çox musiqi yığılıb. Musiqilərimizi ya biz özümüz yazırıq, ya da məşhur Qazaq xalq mahnılarını üzərində işləyirik. Bugün Turan ensemblının repertuarında 40-dan çox müəllif mahnıları var. 3 CD albomumuz var. Birinci albomumuz Turan adlanır. İkinci albom Er Turan, üçüncü albom isə Ulu Turan Məngilik adlanır. İndi biz 4-cü albom üzərində işləyirik. Bu albomda da maraqlı mahnılar toplanacaq. Ümumiyyətlə, bizim əvvəlki 3 albomlarımızın 3-ünün də repertuarı fərqlidir. Məsələn, ilk albomumuz tanıtım xarakterli idisə, ikinci albomumuz qəhrəmanlıq janrında oldu. Yeri gəlmişkən, ikinci albomumuza bizim qrupumuzun vizit kartı olan Er Turan da daxildir. Üçüncü albomumuzda daha çox fəlsəfi mahnılar toplanıb. Dördüncü albomumuzu biraz müasirləşdirmək istəyirik. Bilirəm ki, dinləyicilərimiz üçün bu sürpriz olacaq. Turan ansamblı yaradıcılıq sınaqları keçirməyi də sevir. Dəfələrlə olub ki, biz simfonik musiqilərdə ifa etmişik. Belə ifalarımız Amerika Birləşmiş Ştatlarının, Moskvanın, İzrailin, Almaniyanın və s. böyük konsert zallarında simfonik orkestrin müşahidəti ilə olub. Bir sözlə müxtəlif janrlarda musiqilər ifa edirik. Bizim mahnılarımızdan filmlər, seriallar üçün soundtracklar hazırlanır. Qazaxıstanda hətta mahnılarımızdan balet tamaşası da hazırlanıb. Məsələn, Ənvər Sadiq bir hissəli balet hazırlayıb. Məhz bu gün bu balet dünyanın müxtəlif ölkələrində bir çox qrampli mükafatlarına layiq görülüb. Bizim yaradıcılığımıza yalnız musiki ifaçılığı aid deyil. Bizim mahnılarımız rəqsdən başlayıb müxtəlif filmlərdə səslənir. Karantin bizə təsir etsə də konsertlərimizi dayandırmamışıq. Sadəcə sayı azalıb. Düzdür, indi qastrollarımız dayanıb. Amma indiyə kimi dünyanın 70-dən çox ölkəsində olmuşuq. İndi ara vermişik sayılır. Həqiqətən, əvvəllər evdə az olurduq və ya olmurduq. Yaxınlarımız bizim üçün darıxıldılar. İndi doğmalarımızla çox zaman keçirməyə də vaxt tapmış. Həm də 4-cü albomumuzun hazırlıq işləri ilə məşğuluq. Dünyada ən böyük onlayn konserti bizim qrup verib. Pandemiya səngidiyindən indi yavaş-yavaş Qazaxıstan konsert salonları açılmağa başlayıb. Sizə bir sirr də açım ki, növbəti qastrol səfərinə çıxmağa hazırlaşırıq. Pandemiya все-таки ушла и границы открылись. Mən sizə öz təşəkkürümü bildirirəm. Çağınızın bir hissəsini bizə ayırdınız. Buna görə var olun. Belə, qonağımız Turan qrupu oldu. Deyilənlərə bir də ona əlavə eləmək istəyirəm ki, 2008-ci ildən Turan qrupu bir çox musiqi festivallarına qatılaraq yüksək performans sərgiləyiblər. Yarandıqları çağdan, yəni 2008-ci ildən Turan qrupu Berlində yaradılan Young Euro Classic beynəlxalq festivalının üzvü oldu və Almaniyada keçirilən yarışda uğur qazandı. Onların bu uğuru sonrakı illərdə də davam edərək, 2009-cu ildə Turan qrupu Amerika Birləşmiş Ştatlarında Los Angeles, San Francisco, Washington DC, Boston və New Yorkda da səhnəyə çıxaraq çox uğurlu konsert turu hazırladılar. Bu uğurlu çıxışların ardınca 2010-cu ilin yazında qrupun ilk CD-si yayımlandı. CD-ləri yayımlandıqdan sonra qrupun dünya turu hələ də davam edirdi. 2010-cu ilin noyabr ayında Turan qrupu İsraildə solo konsert verdi. Turan ansamblının 2010-cu ildə daha bir uğuru isə Macaristanda keçirilən Turan Ümumdünya Böyük Qurultayının üzvü oldu. Bu xəbər bütün dünya mediasında yer aldı. Qazaxıstanı və eləcə də etnotürk musiqisini bütün dünyada tanıtmaq üçün dünyanın böyük şəhərlərində konsertlər verən, festivallara qatılan Turan qrupu Şərq Taronaları 2011 solo konsert mükafatları ilə ödülləniblər. 2010-cu ildə CD yayımlayan Turan ansamblı bütün sosial şəbəkələrdə də bugün çox tanınan və verilişimizin əvvəlində Qafqaz TV Yaradıcı Birliyi tərəfindən də çəkilən kliplə eyni adda Er Turan adlı ikinci albomu yayımladı. Belə, bugün sizə Qazaxıstanın, tək Qazaxıstanın deyil, bütün Türk dünyasının etnoansamblı olan Turan qrupu haqqında danışdıq. Gələn verilişlərimizdə də maraqlı ansamblarla, musiqi qrupları ilə sizi tanış edəcək. Buna görə də gözünüz Qafqaz TV-də olsun. Hələlik!